Həmişə azadlıqda. Həmişə azadlıqda. Abey, nə demək istəyirsən? Bir çıxan kimi. Valla, nə demək istəyirəm? Hələ şok deyəm. Hələ şok deyəm. Mənim üzümə ölüm hökmü oxunanda, mən o sarsını keçirməmişdim. O səhərə kimi, 25-dən 26 səhərə kimi, 17-ci bölmədə mənə tərif deyən. Biz səndən üz oturmağa fəxirləyirik. Deyən, o polis zabitləri gəldi üzümə durdu. İnan ki, ondan ürəyimdə başlayan ağrı hələ çəkmir. Bax, vicdanı bax. Rəhim bəy, bir söz, saxlanan vaxtı sənsə təzik, nəsə belə bir cəmalı söz. Yox, çəkdirsən orada. O arı ilə gələndə ki, hovuzdan bəyəni, kebabzat pişirləri, babacım. Buna gedirəm ki, daha heç bir şeyim yoxdur, sənə zəng elədim. Sənə zəng elədim biraz sonra. Heç qorxunuz, Beydə xanıma. Sakit olda, nə var? Sənə zəng eləyəndən sonra, o gəldim, oradan ki, daha mühkün edin, gedim. Çox özür istəyirəm, elə bir bizə danışın da. Mənim gözümüz var, əsas sənsən, düz deyirsən. Necə oldu həbsiniz? Bəli, həbsimi deməli, gedirəm metroya tərəm. O düz metronun girişinə bir 30 metr qalmış, arxadan gördüm, tez ayaq səsləri gəldi, hələ dönməmişdi. Biri gəldi bu qolundan girdi, biri gəldi bu qolundan, mülk adamlar. Xeyrədə, bizdən getməlisiniz. Dedim, gedim mi? Amma mən şivarsına qırzadı deyilə, mənim qoluma niyə qoşuyursun? Çıxardın əllər uzun, mən doğrudan heç dedim, çıxardılar. Gəldi bir dənə mülki Prado var. Prado'da oturduq. Gətirdilər mənim 17-ci bölməyə. 17-ci bölmədə oturduq. Elə, orada bölmənin reytin yanı. Bölmənin reytin elə bil ki, ən çoxdan gözlədiyi əziz qonaq gəlir. Gülərüz, mehriban. Bir dənə acı sözündür, mən deyim, ay tövbə. Tövbə, rəhim müəllimə nə lazımdır? Onu eləyin, onun yeri rahat olsun. Sağ ol, gəldi. Saat 5-dir, 6, 7, 8. Abala, mən buraya həmən narahat olmuyor. Ay kişi, sən Allah narahat olmuyor. Bu, o kabinetdəki adam getdi, bir rasim deyən, mədəni oğlandı, mülkü paltarı. Kəsildi, bu bir otağa, ikinci mərtəbədə. Buradadır. Dedim, mən namaz qılmalıyım. Apardılar, əlimi, üzümü yudum, dəstəmaz aldım, namaz da qıldım. Vərəxlər verdilər, ayrı namazladı, yox, çox hörmətlə. Rəhim müəllim, dedim, mənim üstümdə pul var, yox, məndən pul almadılar. Getdilər, bir yekə bazarlıqlar. Mən də zarafatla, zarafatla dedim, valla, pagonla çörək yemək zapadlıdır, olmaz. Yemək olmaz, zorla orada şey vardı, yəqin çöbək, mən ölüm, bir dişə. Təbii, bir orada şey götürdüm, çörək yedim, oradan işlamı yox. Səhərə kimi bunlar mənə sual verdi, mən bunlara cavab vermişəm. Sual verdi, cavab vermişəm. Özü də o 90-cı illərdən, 90 milyon, o Ağdərə əməliyyatından, Rusun çıxmasından. Rəhim müəllim, gözlərimi inana bilmirəm ki, siz bizdən üz-üzə oturmuşsunuz. Siz Allaha and olsun, bax inanın. Səhərdə bunlar mənim böyrümdə oturdular, saat 11 olar. Gəldik Nərmanov məhkəməsinə. Orada çıxdı. Bir nəfər də gəldi, böyrümdə otur. Sən kimsən, vəkil, qumağın vəkil lazımdır. Dur, vəkil lazımdır, oturdu. O, ənzəli qəmşi kimi yapışıb oturdu, dur. Hakim gəldi, məhkəmə başladı. Həkim də bazar adamı. Əvvəla, sənin müraciət formanı var. Qazıyev. Bizə cavan adam. Bu, həmin oğlanlardan birinci biri gəldi, mayor. Dedi ki, biz xidməti yerimizdə, ərazimizdə gəzirdik, gördük bir nəfər axsaqqal adam, əlində telefon, ağıza gətirilməsi mümkün olmayan nalayıq söyüşlərlə hündürdən söyür. Ağləm də bunun ətrafına yığışır, deməli, əməlli başlı yığışır. Biz gəldik ki, vətəndaş, burada olmaz axı. Bizə qulaq asmadı, bir də müraciət eləyəndən sonra, ki, biz daha məcbur olduq. Sən bizlə getməlisən, şükür Allah onu da demədilər ki, müqavimət göstərmişəm. Bizlə gəldi. O birisi də eyni şeyi danışdı. İndi deyirəm, hörmətli açıq. Mən telefonla danışırdım da. Onda xahiş eləyəm. Telefonlar da bunlardadır. Alın, axırıncı zəncə baxırsan, mən kimə zəncəyi söymüşəm, ondan sorursun. Lazımdır. Mən bu qədər səviyyəsizdə hakim görməmişim. Düz deyək, sifariş ilə hüküm çıxardan obyekt verir, nə qədərsə.
Amma heç olmasa bir etika. İndi bu kişi bizi çox yaxşı hörmətlə dinlədi. Axırda da nə tələ lazım idi, öz istədiyini çıxardı. Qərar. Amma heç olmasa davranışında səndə bir iz bıraq. Bu belə mümkün olmadı. İki nəfər də hal şahidi gəldi. Bu bizim dəhnəllər haradır. Standart şahidlər də cavan uşaqlardır. Bax, başını belə qaldırmır. Həm də bizi oradan göndürmüşsünüz, getdi. Nazım Hacıyev içəsin, indi mən bilmirəm, harada. Ha, bu qədər. O, heç nə yox, o indi uşaqlar cəhənnəm olsun. Bunlar məndən səhərə qədər mənə tərif deyibdilər, mənə sağlıq deyibdilər. Mən gəlib tükü tərpənmədən belə ifadə verməsin. Qızarmadan. Quran haqqı. Mən də cibimdə Quran ayəsi çatdım ki, bura əl var. Elə bir də daha əl var. Ondan sonra uşaqlar da mənim gözümə görsənmə. Rəhim bəy, sizə demədilər, sizi həbs eləməklərinin səbəbi nə idi? Demədilər ki, mən şey, Nazim Hacıyev küçəsində hündürdən söyüş telefonla danışmışam. Heç olmasa utanmır demək ki, mən ayrı şey fikirləşirdim bu yaşda. Tembol indi mənə az çox, heç olmasa 10 adamdan 3-ü tanıyır. Mən orada elə tərbiyəsiz söz danışıramsa, bunlar telefonu çıxardacaq, keçəcəklər. Sosial şəbəkəyə qoyub deyəcəkləyəcək, ayıb olsun bunun saçına bax, saqqalına bax, heç siz lazım deyil. Orada səhərə çıxın. Siz necə ehtimal edir, sizin tutulmağınızın səbəbi? Mən nədir, mən həmişə nədir, dilimin zibilinə düşmüşəm bəhəm. Allah, harada danışmışam da ondan sonra mənə başıma bax, oyuncaq. Bu çıxartma gərəkəsinə qoydum, nə ilə? Bir də çıxı qərar nə oldu? Bəli, çıxı qərar o oldu ki, bizim xanım, bəraət istədi ki, 530-cu maddədə bənd var, ikinci bənddə ki, yaşı 65-dən yuxarı olana inzibati həbs düşmür. Ona görə də buna bəraət verilsin. Bizim hörmətli hakim də o, dedi ki, onu təmin eləmirəm. İnzibati həmin cəzanı, özü konvensiyanı zadı sadaladı, o bizim hörmətli vəkil xanım. Dedi ki, bəs onun, Nərmanovların verdiyi çıxardığı hökmün bir hissəsi dəyişdirilsin. Qismən dəyişdirilsin və buna verilsin 100 manat cərimə. 100 manat cərimə. 5 gün yatmışam, günə 20 manat çıxdılar. Şeydən də, cərimədən də bu da. 100 qabaqdır da bəy. O, çox xoş. O, elə bir 5 gün yatdığımız müddəti də cərimə ilə kompensasiya edilər. Yəni, kompensasiya da ödədirsən. Ha, indi demək istəyirdim, istəmədim ki, daha kişinin xətrinə dəyər hakimin çəkir. Gedim 5 gündə yatıb, 100 manatda maaş.